Salam dostlar, bu gün sizlərə yatırımsız qazanç saytını təqdim edirəm. Dostlar, saytımızın linkini videonun rəylər qismində qoyuram. Həmen linkdən daxil olub ıı, çoxlu pul qazana bilərsiniz. Deməli dostlar, sayta qeydiyyat olduğunuz zaman 20 manat sizə pul verir. Həmçinin gündəlik burada tapşırıq qismi var. Həmen tapşırıq qismindən buranı basırsınız. İndi mən gündəlik tapşırığı yerinə yetirmişəm. Hər gün 1 manat verir. Deməli dostlar, bundan başqa komanda dəvət yeri var. Komanda dəvət yeriində ə istərsiz din belə deyim dəvətləriniz yatırım üçün istər etməsin sizə müəyyən qədər belə deyim pul verir. Həmen o pulsuz gəlir şeyində. Yəni çox səmərəlidir bir saytdır. Burada ikinci aşağıdakı hissədə tapşırıqlardır. Üçüncü hissədə isə paketlər var. Məsələn 50 aznlik paket, daha doğrusu 22 aznlik paket var ki gündəlik 2 AZN verir. Bu da aylıq 60 manat deməkdir. Ondan sonra gündəlik 10 AZN verən var, qiyməti 50 AZN-dir. Level 3 140 manata gündəlik 30 AZN verir. Yəni belə-belə paketlər var. İstəsəniz də depozit edə bilərsiniz. Burda doldurmaq hissəsinə daxil olursunuz. Doldurmaq istədiyiniz məbləği seçirsiniz. Məsələn 20 AZN bank depozitini doldurun ya basırsınız. Məsələn, minimum depozit 50 manatdır burada çünki bank depozitini dolduruna basdıq və ödəniş üçün gözləyirik burada. Mandara basırıq. <coughs> Burdan hesab nömrəsini kopyaldayıb həmin hesaba 50 AZN yükləyib çəkin üzərindəki əməliyyat kodunu bura daxil edirik ki, bizim depozitimiz təsdiqlənsin. Bu qədər dostlar, pul çıxarışı da eyni qaydadadırlar. Burda daxil oluruq ana səhifəyə, pul çıxarmağa daxil oluruq, çıxarma hesabını qoyuruq, M1 nömrəmizi və adımızı yazırıq, bura isə çıxarış məbləğimizi yazırıq. Minimum çıxarış 5 AZN-dir, gündəlik 1 AZN qazanc verir və dostu, yəni referallardan da ə, qazanc verir. Belə deyim, yatırım ə, əgər sizin referallarınız yatırım etməyibsə belə, siz müəyyən bir qazanc əldə edirsiniz. Burda da mən E, referaldan cəlan qazancı göstərilən 1.50. Hətta 3 nəfərimə 3 nəfər var və 1000 manat 50 qəpik mənə referer qazancı verib. Bu qədər dostlar. Hər hansı sual yaranarsa videonun rəylər qismində mənə bildirməyi unutmayın. Sağ olun, sağılıqla qalın.